Gece saat 12'den itibaren ülke arazisinde karantin rejiminin sertleştirilmesiyle bağlı karar güvveye mindi. Reydler de intensivleştirilip polis ve daxili koşulların hərbi qulluqçuları vatandaşların yaşadığı yeri terk ederken icazı alıp almamasını yokluyor. Qaydaları pozanlar cərimələnir. Təəssüflər olsun ki, karantin rejiminin sertleştirildiği ilk gündə qaydalara əməl etmeyenlere rast gəlinir. Mobil ve stasyonar postlar paytaxtın müxtəlif ərazilərində artıq gecə saat 12'dan itibarən gücləndirilmiş iş rejimində fəaliyyət göstərir. Arxa tərəfim çevirin. Gedə bilərsiz, yaxşı yox. Paytaxtın müxtəlif ərazilərində quraşdırılan mobil ve stasyonar postlarda yoxlamalar davam etdirilir. Sürücülər saxlanılır, onların yaşadığı yeri icazəli tərk edib etmədiyi yoxlanılır, icazəsi olmayanlara isə müvafiq qaydada protokol tərtib edilir. Karantin qaydalarını pozduğunuz üçün sizə inzibati protokol tərtib olunur, biləsiniz. 211-ci maddə ilə 200 manat cərmələnirsiniz. Tək əlin nəsi var, iki əlin səsi var, əbəs deyilmi? Bəli, bu günlərdə daha da diqqətli olmalıyıq. Yaşadığımız yeri zəruri olmadığı təqdirdə tərk etməyib, elə bu cür tıxacların yaranmasının qarşısının alınmasında da polis əməkdaşlarına dəstək olmalıyıq. Unutmayaq ki, görülən bütün tədbirlər bizim sağlamlığımıza xidmət edir. Elə bu sərtləşdirilmə də zərurətdən yaranıb, məhz bu zərurətin də aradan qaldırılmasına məsuliyyət biz vətəndaşların üzərinə düşür. Bunun da əsas səbəblərindən biri də təəssüf olsun ki, bəzi vətəndaşlarımız zərurət yaranmadığı halda SMS icazı alaraq yaşadıkları ünvanı tərk edirlər. Bu da süni tıxacın və sıxlığın yaranması səbəb olur. Bu baxımdan da vətəndaşlarımızdan xahiş edirik ki, belə hallara yol verilməsin ki, digər işi olan, təcili harasa tələsən vətəndaşları tıxacda qalmasın. Mobil və stasyonar postlarla yanaşı paytaxtın demək olar ki, əksər yerlərində polis tərəfindən piyadaların yaşadıkları yeri icazəli tərk edib etmədiklərinə də nəzarət olunur. Bəli, vətəndaşın icazəsi var. 3 saat ərzində hərəkəti məhdudlaşdırılmır. Amma 3 saatdan sonra siz evdə olmalısınız, bilirsiniz də. Bütün bu görülən tədbirlərə baxmayaraq apardığımız müşahidələr onu göstərir ki, bəzi vətəndaşlar COVID-19 ilə bağlı Nazirlər Kabinetinin verdiyi qərarlara riayət etmirlər. Həmin şəxslər barədə qanunvericiliyin tələblərinə uyğun olaraq tərəfimizdən müvafiq tədbirlər görülür. Xatırladaq ki, Nazirlər Kabineti yanında operativ qərargahın qərarına əsasən adları icazə YeGovaz portalına daxil edilən müvafiq iş və xidmət sahəsində çalışan vətəndaşların maneəsiz hərəkətinə icazə verilir. Bundan başqa, digər vətəndaşlar yaşadıkları yeri tərk etmələri üçün 8103 nömrəsinə SMS məlumat göndərməli və ya YeTəbib mobil tətbiqi vasitəsilə icazə ala bilərlər. Bir rəqəmi ilə icazə təxirə salınmaz tibbi zərurətlə və ya qrafik üzrə müalicə almaqla əlaqədar verilir. İki rəqəmi ilə icazə ərzaq və ya digər gündəlik tələbat mallarının və dərman vasitələrinin alınması, dövlət xidmətlərinin, bank, poçt və fəaliyyətinin davam etdirilməsinə icazə verilən iş və xidmət sahələrində göstərilən digər xidmətlərdən istifadə edilməsi, həmçinin açıq havada vaxtın keçilməsi ilə əlaqədar yaşayış yerini və olduğu yeri tərk etmək üçün verilir. Hər bir SMS-in müddəti 3 saatdır və gün ərzində yalnız icazədən bir dəfə istifadə etmək mümkündür. Ölkəmizdə müvəqqəti və ya daimi yaşayan əcnəbilər və ya vətəndaşlığı olmayan şəxslər ölkə ərazisində müvəqqəti və ya daimi yaşamaq üçün icazə vəsiqəsinin seriyası və nömrəsi ilə icazə ala bilərlər. İsmail Əmirli, Rahil Bəhluzadə, ATV Xəbər.